Yevlax rayonunda 49048 hektar su varılan sahə var ki, bu sahələrin 24000 hektarı drenləşmiş sahələrdir. Bu sahələrə 1314 kilometr drenlər çəkilib. Bunun 587,7 kilometri kapalı, 726,3-ü isə açıq drenaj şəbəkəsidir. Şirvan Meşə Meliorasiya İdarəsi tərəfindən ilin ilk 5 ay ərzində 100 kilometrə qədər açıq drenaj şəbəkəsi lildən təmizlənib. Bunun 50 kilometri pambıq əkilmiş sahələrin kənarında yerləşən dren kanallardır. Yevlax rayonunda 2300 hektara qədər pambıq əkilmişdi ki, bu sahələrin 800 hektarı drenləşmiş əraziyə düşür. Hal-hazırda biz ilin əvvəlindən Qaraməmmətli kəndində 30 kilometr lildən təmizlənmə işi aparmışıq açıq dren şəbəkəsində. Eyni zamanda Qarxun ərazisində 10 kilometr aşağı Qarxun ərazisində və hal-hazırda biz durduğumuz yer Yevlax rayonu Salahlı kəndidir və eyni zamanda Tanrıqullar kəndində hər iki kənddə demək olar ki 30 kilometrə qədər kollektor drenaj şəbəkəsi lildən təmizlənmişdir. Və eyni zamanda Səmədabad kəndində hal-hazırda gördüyümüz kimi podrat üsulu ilə biz orada Meloservisin gücü ilə dragline ekskavatoru və buldozer tezyüz etmiş buldozer vasitəsilə orada da lirdən təmizləmə işləri aparırıq. Şirvan Meşə Meliorasiya İdarəsi suvarmanın intensiv təşkil olunması ilə yanaşı, yaşıllıq və meşə zolaqlarının salınmasını da həyata keçirir. Əhatə olunan ərazi isə 2544 hektardır. Ötən il 78 hektar əlavə olmaqla meşə zolaqları 2622 hektara çatdırılıb. İdarə bu ərazilərin istismarı, dərmanlaşdırılması və suvarılması ilə məşğul olur. Qış aylarında əsasən meşənin kol-kosdan təmizlənməsi işləri, yayda isə alaq otlardan təmizlənməsi və suvarılması işləri aparılır. Suvarma Meşə Meliorasiya İdarəsində iki üsulla, həm mexaniki, həm də öz axımı ilə aparılır. Meşə zolaqları əsasən Şirvan kanalının sol və sağ sahili, Əlican çayının sol və sağ sahili, Türyançay, Aqsu çay, Göyçə çay, Dəvəbatan çay ərazilərində və eyni zamanda Mingəçevir su anbarının sol və sağ sahillərində yerləşir. Bir il ərzində bizə deməli Meşə Meliorasiya İdarəsi 78 min hektar əkin aparır il boyu. Hal-hazırda bu ilki yaz əkinimiz 18 hektar salmışdır. Əsasən gördüyünüz kimi bu içərisində olduğumuz çəkil bağıdır, nar bağı, deməli iydə bağı belə salınmışdır, hissə-hissə meyvə bağları salınmışdır. Bu da ki, təbiətin gözəlləşməsi hamımız bildiyimiz kimi 1 hektar meşə 500 insanın nəfəs oksijenlə nəfəs alması üçün tam şərait yaradır. Qeyd edək ki, Şirvan Meşə Meliorasiya İdarəsi tərəfindən ümumilikdə 250-280 kilometr kollektorların təmizlənməsi planlaşdırılıb. Bu da o deməkdir ki, idarə 3 il ərzində rayon ərazisindəki bütün kollektorları təmizlənmiş olacaq.